Daim Cümşüd, Qazax rayon icra nümayəndəsi olan Vəliyev Akiflə əlbir olaraq saxta arayış düzəldib, saxta yollarla kağız üzərində mənim anamı silərək, verəsə kimi özünü göstərərək evi adına keçiribdir. Kanalımıza müraciət edən Təranə İbrahimova bildirir ki, onun dayısı Qazax rayon icra nümayəndəsi Akif Vəliyevlə əlbir olaraq saxta sənəd düzəldi və onun anasını sənədlərdən çıxarıblar və evi dayısının adına keçiriblər. Şikayətçi deyir ki, onun anası bundan xəbər tutan kimi məsələ ilə bağlı Qazax rayon məhkəməsinə və prokurorlara müraciət etsə də heç bir nəticəsi olmayıb. O kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə və baş prokuror Kamran Əliyevə müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Anam Nəbiyeva Rəfidə Hacıbala qızı 1958-ci ildə Qazax rayonunda Azadlıq küçəsi 150-də dünyaya gəlibdir. Orada böyüyüb boya başa çatıbdır. Ailədə 5 uşaq olublar. 3 rəmmədə gedib, ikisi qalıb. Bir mənim anam Nəbiyeva Rəfiqə, ikinci kiçik dayım Nəbiyev Cümşüd. Mənim nənəm 2020-ci ildə rəmmədə getdi, pandemi dövrü idi. Anam 3-4 il olar ki, Türkiyədə mənim yanımda yaşayır. Daim Cümşü Qazaq poştundan faks göndərdi, anam öldü, gəl deyə. Mənim anam dəfn mərasimi günü iştirak eləyə bilmədi, 7-si gününə bilet aldıq, 7-si gün Azərbaycana getdi. 12 gün ata ocağında qaldı, 12 gün sonra pandemiyadan dolayı geri gəlmək məcburunda qaldı. Biz ondan sonra xəbəri aldıq ki, daim Cümşüd, Qazax rayon icra nümayəndəsi olan Vəliyev Akiflə əlbir olaraq saxta arayış düzəldib, saxta yollarla kağız üzərində mənim anamı silərək, qeydiyyatda 4 uşaq göstərərək, o 4 uşağın da 3-ü ölü, yəni son mənim daim evdə verəsə kimi özünü göstərərək evi adına keçiribdir. Beləliklə, mənim anam xəbərdən sonra Azərbaycana getdi və Azərbaycanda vəkil tutdu, sorğu göndərdi, sənədləri yığdı. Doğrudan da deyilən söz düzüydü ki, daim bu saxtakarlığa Vəliyev Akiflə əlbir olaraq bu işləri görüblər. Mənim anam Qazax rayon məhkəməsinə müraciət elədi. Məhkəmə daim Cümşüdün xeyrini oldu, apellyasiya məhkəməsi daimin xeyrini oldu. Mənim anam Qazax rayon prokuraturasına müraciət elədi. Mənim anam korrupsiyaya müraciət elədi. Qazax rayon prokuraturasından da heç bir sonuç ala bilmədik. Heç bir araşdırma, heç bir şey olmadı. Mən buradan özümü tutub Azərbaycan prezidenti olan cənab İlham Əliyevə səslənmək istəyirəm. Vise prezidentimiz olan Mehriban xanım Əliyevaya səslənmək istəyirəm. Baş prokuroru Kamran Əliyeva səslənmək istəyirəm. Müvafiq qurumlardan kömək istəyirik. Bu qədər saxtakarlığı qarşısı alınsın. Mənim anamı kağız üzərindən silinlər və mənim anamın bərpasını istəyirəm. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.